səhər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərimiz. Bugün sizi belə bir möhtəşəm, yeni satışa çıxarılmış 2 mərtəbə həyətimizlə tanış edirəm. Baxın, evimizin yetər qədər geniş bir həyət, yəni sahəsi var, rahatlıqla 2 maşını daxil etmək olar. Evimizin proyekti isə, xarici görünüşü isə digər evlərdən tam fərqlənir. Gördüyünüz kimi belə bir dizaynda xarici görünüşü var. Pəncərələr, şəbəkə pəncərələr, kommunallar, qaz, su, işıq, mərkəzi, kanalizasiya, sənəd isə kupçadır. Evimizə gələn giriş qapısı, gördüyünüz kimi giriş qapısının üstündə navesi vurulub hazır. Həyətin su trapı, su xətti, pləkənlər aqlay daşlarla döşənilib, həyətin tameti vurulub, sol küncünə rahatlıqla hərəkət etmək mümkündür. Keçək evimizin iç təqdimatına. Həqiqətən evimizin tikilişi qoşa daşdan istifadə olunub, mərtəbələr arası monolit betondur. Baxın, belə bir geniş dəhlizimiz var. Giriş qapısından içəri daxil olduqda sol tərəfdə qonaq otağı, sağda isə mətbəximizdir. Keçək mətbəximizlə tanış edim ilk növbədə sizi. Baxın, belə bir geniş kvadratda mətbəximiz var. Pəncərəsi birbaşa evimizin öz həyət yanı sahəsinə açılır. Mətbəximizlə üzbəz yerləşən qonaq otağımız. Maşallah olsun, qonaq otağımızın da kvadratı yetəri qədər genişdir. İstifadə olunan divar kağızları, həqiqətən bahalı divar kağızlarından istifadə olunub. İşıqlandırma üçün tavanda əlavə spotlar yığılıbdır. Qonaq otağımızın da pəncərəsi birbaşa evimizin öz həyət yanı sahəsində açılır. Münasib bir qiymətlə satışa çıxarılıb. Yəni, görülən işin keyfiyyəti göz qabağındadır. Yəni, gəlib istəyirdiyiniz kimi də yoxlaya bilərsiniz. Üzbəyüz isə gördüyünüz kimi yerləşir. İkinci mərtəbəyə qalxan pilləkənimiz. Sağ tərəfdə birinci mərtəbən yerləşən sanitar qovşaq. Qeyd edim ki, sanitar qovşağın da kvadratın yetər qədər geniş götürülüb. Həqiqətən, bu evi alan uduzmaz. Kombi sistemi burada quraşdırılacaq. İkinci mərtəbədə yerləşir 3 yataq otağı və həmçinin bir sanitar qovşaq. Qiymət 95 min manatla satışa çıxarılıb, real alıcıya endirim olunacaq. Baxın, geniş bir yataq otaqlarımız var. İkinci mərtəbədə göstərəcəm. İkinci mərtəbənin dəhlizi üzbəüz eyvana çıxış. Sol tərəfdə baxın, ikinci mərtəbənin sanitar qovşağıdır və keçək yataq otaqları ilə siz tanış edin. Baxın, belə bir geniş kvadratda yataq otaqlarımız var. Evimizin bütün otaqlarının pəncərəsinin qarşısı açıqdır. Ona görə də günəş işığı rahatlıqla bütün otaqlarımızı işıqlandırır. Və digər üçüncü yataq otağımız, bu yataq otağımız digərlərinə nisbətən biraz kiçikdir. Uşaq yataq otağı kimi istifadə etmək olar. Və eyvanı, belə bir geniş eyvanı var. Ərazi baxımından Abşeron rayon masajlar təcrübəsi. Ətraflı məlumatı üçün 070-330-90 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.